Hörmətli istifadəçilər, əlimdə belə bir şey var. Bu inanırsan ki, saç qırxandır. Saç qırxandır, və belə bir bağlaması var. Belə bir şeydir. Bir dənə burasında knopkası var. Bunu mən bu gün test edəcəm. Bax, buradan knopkası var. Basırıq. Saç qıranları götürmək üçün də yararlıdır. Ha, içində lezvası var imiş. Buna bir dənə qəşəng lezva qoyursunuz. Lezva. Kütələndə çıxarırsınız. Uşağın falan saçını qırxmaq üçün əladır. Bu məhsul Teymur Store satışda var, qiyməti cəmi 1 manatdır. Ünvanımız da səhifədə birinci videoda. Yəni təhlükəsizdir. Deməli təhlükəsizdir bu saç uşağın saçını qırxmaq üçün, yəni bax əli belə eləsən də heç cür kəsmir, çünki üstündə plasmas ara kəsmələri var. O ara kəsmə insanın əlinə qətiyyən təmas etmir, qoymur lezva dəysin və uşağın saçını məsəl üçün tursan da belə kəsə. Qiyməti cəmi 1 manatdır. Teymur Store-da bu vasitə satışda var.